Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, hörmətli müsəlman bacı-bə qardaşlarımız, hər birinizi Allahın salamı ilə salamlayıram. İlk öncə bu yaşadığımız çətin günlər, bu zəlzələlərin baş verdiyi və çoxlu müsəlmanların vəfat etməsi ilə əlaqədar uca Allahdan ölən müsəlman bacı-bə qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Türkiyədə, həmçinin Türkiyəyə yaxın olan ərazilərdə, Suriyanın bir hissəsində və Türkiyənin 10 böyük şəhərində ölən müsəlmanlara Allah rəhmət etsin. Xəstələrə Allah subhanahu teala şəfa versin və kimin yarası, yaralısı varsa, xəstəsi varsa Allah subhanahu teala onlara acil və acil şəfalar bəxş etsin. Və onlar sözsüz ki, şəhid sayılırlar. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, evin altında qalan və ölən insanlar şəhiddir. Və onlar böyük bir məqamdadırlar. Allah subhanahu teala onlara bir daha rəhmət etsin və onların yaxınlarına kimin yaxınları, qohumları varsa Allah subhanahu teala onlara səbir versin və bu imtihandan onlar uzaq çıxsınlar. Və kim nə ilə bacarırsa kömək etsin. Maddi, mənəvi, dua ilə hər hansı bir nə ilə bacarırlarsa kömək etsin. Və Azərbaycanda da bu aksiyalar rəsmi olaraq dövlət tərəfindən aparılır. Yəni, gedin, heç olmasa kömək edin, yardım edin və ya heç nə eləyə bilmirsə ən azından dua edin. Və bugün də biz Musa balamızla yeni bir surə əzbərləmişik. Bu da Zəlzələ surəsidir. Və Musa balamız istədi ki, bu surəni bizlərə buyurun oxusun. Başlayaq Musa, mənim balam. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إذا زلزلت الأرض زلزالها وأخرجت الأرض أثقالها وقال الإنسان ما لها يومئذ تحدث أخبارها بأن ربك أوحى لها يومئذ يصدر الناس أشتاتا ليروا أعمالهم فمن يعمل مثقال ذرة خيرا يره ومن يعمل مثقال ذرة شرا يره. Allah razı olsun, bir də Allah subhanahu teala ölən müsəlmanlara rəhmət etsin, əhv eləsin. Kimin xəstəsi, yaralısı varsa Allah acil şəfalar versin. Səlamu aleykum və rəhmətullah.